İmişlidə də ağır yol nəqliyyat hadisəsi qeydə alınıb. Hadisə İmişli Kürdəmir avtomobil yolunun Allah Məmmətli kəndi ərazisindən keçən hissəsində baş verib. Bakı şəhər sakini 1983-cü il təvəllüdlü Anar Mühübbətoğlu Hüseynov idarə etdiyi Range Rover markalı avtomaşınla Kürdəmir istiqamətində hərəkətdə olarkən qəfildən idarə etməni itirib. Avtomobil hərəkət zolağından kənara çıxaraq aşıb. Ağır bədən xəsarəti alan sürücü Anar Hüseynov İmişli rayon mərkəzi xəstəxanasına çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır.